Martın 24-də saat 20:00-dan 22:00-a dək Bakının bir neçə məşhur tikilisi, o cümlədən Bakı Olimpiya stadionu və 12-ci əsrin tarixi memarlıq abidəsi olan Qız Qalası qırmızı rənglə işıqlandırılacaq. Sfera Azı məlumatına görə, Ümumdünya Səhiyyə Təşkilatının Dünya Vərəm Günü ilə bağlı şüarları binalar üzərində nümayiş olunacaq. Məqsəd diqqəti vərəmlə mübarizəyə yönəltməkdir. Stop tərəfdaşlığı 2017-ci ildən başlayaraq hər il Ümumdünya Vərəmlə Mübarizə Günü ilə əlaqədar dünyanın ayrı-ayrı şəhərlərində yerləşən tarixi memarlıq tikililərinin əhəmiyyətli binaların qırmızı rəngə boyanması aksiyasını keçirir. Bununla da vərəmdən əziyyət çəkən insanların ağrı və çətinliklərinə diqqət çəkiləcək və onlarla həmrəylik nümayiş olunacaq. Rusiya ordusu artıq Ukraynanın Mariupol şəhərinin 100-ə yaxın aviabomba atıb, nəticədə 2187 yerli sakin həyatını itirib. Interpress az unvanı istinadən xəbər verir ki, bu barədə Mariupol Şəhər Şurasının bəyanatında deyilir. Hər gün Mariupol Rusiya ordusunun hava hücumlarından əziyyət çəkir. 24 saat ərzində dinc şəhər azı 22 dəfə bombardman edilib. Artıq Mariupolu 100-ə yaxın aviabomba atılıb. Rusiya hərbçiləri kinli və məqsədyönlü şəkildə yaşayış binalarını insanların sıx toplaşdığı yerlərə zərbələr endirir. Uşaq xəstəxanalarını şəhərin infrastrukturunu tamamilə məhv edirlər. Hər bir bombardman dəhşətli dağıntılar gətirir və əsas olan Mariupolda mülki əhalinin həyatını əlindən alır. Bu günə qədər 2187 Mariupol sakini Rusiyanın hücumları nəticəsində həlak olub. Ən böyük təhlükə indi şəhərdə blokadada olan 400 min Mariupol sakininə göydən gəlir. Ona görə də NATO-nun Ukrayna səmasını bağlaması və ya lazımi hava hücumundan müdafiə sistemləri ilə bizi təmin etməsi bütün Ukraynada yüz minlərlə günahsız insanın həyatını xilas edə bilər Mariupol Şəhər Şurasının məlumatında bildirilir.